Azərbaycan ordusunun çətin relifli, sərt iqlim və dağlıq ərazilərdə dislokasiya olunan bölmələrində xidməti döyüş fəaliyyəti yüksək səviyyədə təşkil olunub. Mühəndis bölmələri tərəfindən təminat yollarının, rabitə və kommunikasiya xətlərinin daim işlək vəziyyətdə saxlanması üçün zəruri tədbirlər həyata keçirilir. Şəxsi heyətin və avtomobil kolonlarının təhlükəsizliyi üçün hərəkət məhdudlaşdırılıb. Təminat yollarının qardan təmizlənməsi növbəli şəkildə icra olunur.